Yük maşını ilə avtomobil toqquşub. Hadisə Ağsu Kürdəmir imişli yolunun 27-ci kilometrliyində Kürdəmir rayonunun Təklə kəndindən keçən hissəsində qeydə alınıb. Sürücü 53 yaşlı Sabirabad rayon sakini Yaşar Vəliyev Kürdəmir istiqamətində yük maşını ilə hərəkətdə olarkən əks istiqamətdə hərəkətdə olan İsmaili rayon Kürdmaşı kənd sakini 29 yaşlı Vasif Abbasovun idarə etdiyi mini maşını ilə toqquşub. Qəza nəticəsində mini maşının sürücüsü hadisə yerindəcə dünyasını dəyişib. Yük maşını isə yoldan çıxaraq aşıb. Mini maşınında sıxılıb qalmış sürücünün meyidi xilas edicilər tərəfindən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Lənkəranda isə yolu keçmək istəyən yaşlı qadını avtomobil vurub. Hadisə axşam saatlarında Köhnə Ələt Astara magistral yolunun Boladı kəndindən keçən hissəsində qeydə alınıb. Cəllabat rayon sakini Azər Cəmalovun idarə etdiyi avtomobil yolu keçmək istəyən bala qız Quliyevanı vuraraq ağır yaralayıb. Dərhal yaşlı qadın Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılsa da, müayinə zamanı onun öldüyü müəyyənləşib. Lənkəranda digər bir hadisə isə axşam saatlarında baş verib. Məşqdən çıxıb evinə qayıdan uşağı avtomobil vuraraq öldürüb. Hadisə şəhərin Şəhidlər Xiyabanı küçəsində Su 8 kimi tanınan ərazidə baş verib. 12 yaşlı Nihat Kazımzadə yolu keçərkən onu Nərmanabad qəsəbə sakini Mirəziz Abiyevin idarə etdiyi avtomobil vurub. Sürücü yaralını xəstəxanaya çatdırmaq istəsə də uşaq yolda dünyasını dəyişib.